Akopyanın 13 qadınla döyüşe girməkliyi plan 2. Ermənistan baş naziri Nikol Paşinyanın arvadı Anna Akopyan bugün 13 qadınla təlimə başlayacağını, bir neçə gündən sonra isə təlimləri yekunlaşdıraraq Azərbaycana keçəcəyini və burada döyüşe qatılacağını bəyan edib. Əlbəttə ki, təbliğatdır. Heç bir hökumət başçısı və ya onun arvadı müharibəyə birbaşa qatılmayıb. Bu baxımdan Anna Akopyanın da həm də 13 qadından ibarət dəstə ilə döyüşlərə qatılacağı mümkün deyil. Amma bu təbliğatın özü Ermənistandakı ciddi proseslərdən xəbər verir. Əvvəla Ermənistan ordusu o vəziyyətə düşüb ki, ölkənin baş nazirinin arvadı və 13 qadına möhtac qalıb və yaxud da ölkədə təbliğat üçün ən son yolu əl atıblar. Bəlkə də bunun əvəzində Paşinyanın oğlunun döyüşlərdə qəhrəmanlığını təbliğ etmək daha məqbul variant kimi səslənə bilərdi. Amma məsələ budur ki, erməni ictimaiyyəti artıq Paşinyan ailəsinə və onun təbliğat metodlarına inanmır. Paşinyanın güya Qarabağda xidmət keçən oğlunun da əvvəlcə Xankəndində, sonra İrəvanda gecə klublarında kef etdiyini əks etdirən görüntülərdən sonra isə onun döyüşdüyünə heç kəsi inandırmaq mümkün deyil. İkincisi, Anno Akopyanın Qarabağda döyüşəcəyini açıqlaması ilə bağlı ət dökən təbliğat. Görəsən, erməni cəmiyyəti bunu həzm edirmi? Əslində, Ermənistan hökumətinin işğalçılıq siyasətindən bir addım da geri durmadığının göstəricisidir. Dünya liderlərinə zəng edib, atəşkəsə nail olmaq istəyən Qarabağda sülh danışıqlarına hazır olduğunu bildirən Ermənistan baş naziri Paşinyan bir dəfə də olsun sülh üçün gərəkən bəyanat verməyib. Bu şəxs bir dəfə də olsun deməyib ki, BMT qətnamələrinə uyğun olaraq Ermənistan ordusu işğalda saxladığı ərazilərdən çıxmağa hazırdır. Əksinə heç bir halda Qarabağın kapitulyasiyası ilə razı olmayacaqlarını bildirir. Bunun üçün 13-14 yaşlı uşaqları və təlim görməmiş gəncləri qocaları maşınlara dolduraraq ön cəbhəyə göndərir. Ön cəbhəyə tökülən gənclərin isə hansı şəraitdə olmaları barədə dünən artıq yerli media 2 video yayıb. Üçüncüsü, Ağ Ev rəsmisi O'Brien bir neçə gün öncə olduqca maraqlı bir açıqlama verdi. Bildirdi ki, artıq Rusiyaya tətbiq edəsi sanksiya qalmayıb, nə mümkün idisə onu da ediblər. Amma Rusiya hələ çökməyib və Putin də geri addım atmayıb. Bu sıraya İranı da aid etmək olar. Bu siyasi proseslər fonunda Qarabağda Paşinyanın müharibəyə nail olması diqqət çəkir. Bundan öncə də qeyd etdiyimiz kimi, Paşinyan Soros planını icra etməli, Qarabağda müharibəni başlatmalı, yeni ərazilər naminə yeni müharibə tezisini xatırlayın və bura üçüncü ölkələrin konkret olaraq Rusiyanın müdaxiləsinə nail olmalı idi. Rusiya savaşa girəcəyi təqdirdə isə Qərbin yadına düşəcəkdi ki, Qarabağ bütün beynəlxalq aləmdə Azərbaycanın ərazisi kimi tanınır və Rusiya qanunsuz olaraq işğalçılıq siyasəti aparır. Bundan sonra Avropa ölkələrinin Rusiyaya qarşı hərbi, siyasi və iqtisadi təzyiqləri üçün yeni imkanlar yaranacaqdı. Hətta ən mümkün variant Rusiyanın daxildən parçalanması planı idi. Paşinyan buna nail ola bilmədi. Plan 1 alınmadı. Rusiya prezidenti Putinin simasında Qarabağın Azərbaycanın ərazisi olduğunu bildirərək birbaşa müdaxilədən Ermənistana hərbi texniki dəstək isə davam edir yayındı. Beləliklə, Nikol Paşinyan planı icra edə bilmədiyi üçün çox aciz durumdadır. ABŞ dövlət katibinin sabiq köməkçisi Paul Goebel ötən gün açıqlamasında buna işarə etmişdi. Sadəcə bir fərqlə, üçüncü humanitar atəşkəs rejiminin də Ermənistan tərəfindən pozulması səbəbindən danışan Goebel Ermənistanın vəziyyəti öz xeyrinə dəyişmək üçün atəşkəs razılaşmalarına əməl etməyəcəyini açıqlamışdı. Amma burada vəziyyəti öz xeyrinə dəyişməkdən yox, müharibənin uzanmasına nail olmaqla üçüncü qüvvələrin Qarabağa müdaxiləsi planını icra etməkdən söhbət gedir. Ona görə də plan 2 başlayıb. Yeni yetmələrin döyüşə cəlbi onlara öləcəyi halda əyinlərindən hərbi paltarı çıxararaq uşaqları öldürürlər təbliğatı, yeni erməni soyqırım şüvənliyi. Plan 2. Üçün müharibənin uzanması, Ermənistanın daha ağır zərbələr alması lazımdır. Bunun üçün isə Akopyan da dövrəyə atılıb. Mümkün görünmür, çünki həmin üçüncü qüvvələr bir mənalı olaraq Rusiya nəzərdə tutulur.
Nikolun və ağalarının Qarabağda hazırladıqları tələdən xəbərdardırlar. Yeri gəlmişkən, İranın tam 30 ildən sonra gözləmədiyimiz halda neytrallıq nümayiş etdirməsi, Azərbaycanın ərazi bütövlüyünü bir mənalı dəstəkləməsi və ordumuzun qələbələrinə sevinməsi, hətta sepah generallarının lazım gələrsə, Qarabağda Azərbaycan tərəfdə vuruşmağa hazır olduqlarını bəyan etmələri qətiyyən təsadüf deyil. İranda Rusiya kimi Ermənistanın hansı oyun oynadığının və Ermənistanın müharibənin miqyasını böyüdərək İran və Rusiyaya ağır zərbə vurmaq planından xəbərdardır. İran da fərqindədir ki, Ermənistan bölgədə çox ağır bir oyun oynayır. Hədəf isə iqtisadi sanksiyalarla çökdürülməsi mümkün olmayan Rusiya və İrana son və həlledici zərbənin vurulmasıdır. Paşinyan əslində ölkəsini necə oda atdığını və dəhşətli bir oyun oynadığını dərk etmək imkanında deyil və yaxud artıq gecdir. Ona görə də ötən günkü müraciətində biz yalnız özümüzə güvənməliyik dedi. Artıq Paşinyan da bilir ki, heç bir ölkə hazırki şəraitdə onun əvəzindən döyüşüb, Ermənistanın işğalçılıq siyasəti naminə vətəndaşlarını qırğına verməyəcək. Ancaq buna baxmayaraq, Ermənistan rəhbərliyi üçüncü ölkələrin Rusiyaya qarşı planlarını ermənilərin canı qanı bahasına icra etməyə davam edir və yaxud buna məcbur edilir. Erdoğandan mesaj: Mübarizəmizi davam etdirəcəyik. Türkiyə bu cür hücumların təşkil edildiyi, idarə olunduğu, məşğul edildiyi ölkə deyil. Publikaz xəbər verir ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan Hatayda baş verən terror aktı ilə əlaqədar Twitterdə paylaşımlar edib. O, terror aktı ilə bağlı fikirlərini bölüşüb. Təhlükəsizlik qüvvələrimizin səyi nəticəsində həm sərhədlərimiz daxilində, həm də xaricində terrorçulara və onları dəstəkləyənlərə qarşı mübarizəmizi davam etdirəcəyik. Digər paylaşımında Türkiyə Prezidenti Hatayda həyata keçirilən uğurlu terrorla mübarizə əməliyyatı səbəbindən qəhrəman təhlükəsizlik qüvvələrinin əməkdaşlarını təbrik edib. Növbəti xəbər: Rusiyanın Gümrüdəki bazasından Ermənistan ordusuna təchizat göndərilir. Prezidentdən sərt açıqlama. Əməliyyatlarda Türkiyə qoşunlarının iştirakına gəldikdə isə bu da yalandır. Heç bir sübut yoxdur. Türkiyənin F-16 təyyarəsinin Azərbaycan ərazisində olması onun nəticəsi olub ki, münaqişə ərəfəsində bizdə bircə hərbi təlimlər keçirilib. Publikaz xəbər verir ki, bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev oktyabrın 26-sında İtaliyanın Rai 1 televiziya kanalına müsahibəsində jurnalistin bəzi ölkələr, təkcə Ermənistan deyil, o cümlədən Fransada sizi və Türkiyəni Suriyadan minlərlə muzlunun Türkiyədən keçməklə Qarabağa göndərilməsində ittiham edirlər. Siz bu cür ittihamlara necə cavab verərsiniz? Azərbaycan ərazisində Türkiyəli döyüşçülərin və Türkiyəyə məxsus hərbi təyyarələrin olması barədə ittihamlara siz necə cavab verərsiniz sualına cavabında deyib. Axı biz demirik ki, Ermənistan ərazisində Rusiyanın neçə MiG-29, Su-30 təyyarəsi var. Axı biz demirik ki, Ermənistanda Gümrüdəki bazada Rusiyanın 5 minlik qoşunu var və bizdə olan məlumata görə oradan vaxtaşırı olaraq Ermənistan silahlı qüvvələrinə təchizat göndərilir və bizim barəmizdə deyilənlərdən fərqli olaraq bunlar faktdır. Ona görə də bizi ittiham etmək istəyənlərə təklif edirəm ki, yalan informasiyaya əsaslanan bu cür tez tələsik nəticələr çıxarmazdan əvvəl özlərinə baxsınlar. Ölkə başçısı qeyd edib.